2020-ci ildə keçiriləcək Dünya Çempionatının əsas mərhələsi çərçivəsində 3-cü qrupda yer alan milli komandamız növbəti oyununu Montenegro komandasına qarşı keçirib. Baş tutan oyunda Jose Alessio'nun yetirmələri 5-ci dəqiqədə Bolinyanın qolu ilə hesabı açıb. Sonradan 2 top buraxan millimiz fasiləyə məğlub yollanıb. Fasilədən sonra meydana yollanan millimiz oyunda tarazlıq yaradıb. İkinci hissənin əvvəlində Ramiz Çovdarov, hissənin ikinci yarısında Amir Soceyi dəqiq zərbə ilə topu rəqib komandanın qapısından keçirərək 3-2 hesabı ilə Montenegro'nu məğlub edib. Günün digər maçı Slovakiya-Moldova arasında keçirilib. Slovakiya Moldovanı 7-4 hesabı ilə məğlub edərək ön sırada öz yerini möhkəmlədib. Bugün keçirilən hər iki oyunda Azərbaycan və Slovakiya milliləri ilk iki yeri təmin edərək elit raunda yüksəliblər. Qeyd edək ki, oktyabrın 26-sında baş tutacaq 3-cü turda Moldova, Montenegro və Azərbaycan-Slovakiya oyunları keçiriləcək. İlqam Cəbiyev, Səbuh Eltonlu, Ümid TV xəbər.